Bugün 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü münasibətilə Kanal 13 olaraq Bakı şəhər sakinləri arasında sorğu keçirdik. Uşaqların haqları tam olaraq qorunurmu və onları qorumaq üçün nələr edilməlidir? Ətraflı olaraq müsahiblərimizdən eşitək. Mən uşaqları çox sevirəm. Özümüzün həyatımızda olan uşaqları, qonu-qonşuda olan uşaqları. Mən tapdanan yer də olur, ancaq nə deyə bilərəm ki, vallahi, düzgün tərbiyə verilməlidir. Uşaqları, məsələn, nə istəyir, onu sərbəst başa salınmalıdır. Onu, məsələn, nə tərdim, güc zoruna olmaz. Məsələn, uşaqları döymək olmaz. Uşaqları, məsələn, təhqir eləmək olmaz. Nə olur olsun, uşaqları həməşə qılıqla, onların, məsələn, istəyinlə, nazınla oynamaq lazımdır ki, uşaqlar gələcəkdə tərbiyəli ağıllı olsun. Məsələn, istəyini eləməsən, get-gedə pisə ola bilər, məsələn, pis yollara düşə bilər. Ona görə həməşə uşaqları qorumaq lazımdır. Sevirəm həddindən artıq. Canım uşaqlara qurban. Ən əsası demək olar ki, uşaqlarından çox vaxt keçirilməlidir. Dövlət tərəfindən də onlara yəni vəsait mi deyək, vaxt mı deyək, yəni dövlət də bunlarla maraqlanmalıdır. Yəni bizim o qədər xəstə uşaqlarımız var. Ən əsası birinci onlarla maraqlanmalıdır dövlət. Yəni, imkanlı şəxslərdən də adam xahiş eləyərdir ki, bir onlara nəsə bir yardımdan, zaten. Yəni, uşaqdırlar. Uşaq həyatda heç şey başa düşmür. Heç nəyə başa düşmür. Uşağa vaxt ayırmaq lazımdır. Ümumiyyətlə, elə bir zamaniyə gəlib, elə bir cəmiyyətə gəlib çatmışıq ki, biz uşaqlarımızla kölə çıxmağa utanırıq. Yəni, büdcəmiz ona çatmır. Mənim uşağım başqa bir uşağın əlində nəsə bir əşyə görəndə, geyim görəndə baxır. Mən bir valideyn olaraq utanıram. Çünki mənim ona büdcəm çatmır almağa. Ona görə də uşaqlarımızın hüquqları daptalanır. Uşaqlarımızın haqqları yeyilir. Uşaq pullar, biz böyüyənə qədər uşaq pulu almışıq. Bizim valideynlərimiz uşaq pulu alıb. Onlar indi verilmir. Təbii ki, uşaqların hüquqları daptalanır. Buna görə də üz tuturam buradan bəzi məmurlarımıza, millət vəkillərimizə ki, bununla bağlı Milli Məclisdə tədbir görülsün, uşaqlarımızın haqları verilsin. Uşaq pulu verilsə, çox ailələr kasıbçılıqdan belə desək, kasıbçılıq aradan qaldırırlar. Qorunmana qorunur, amma ürəyin istəyən qoruyalar da. Yaxşı dünyadır, yaşamaq dünyasıdır, amma uşaqlara köməkli eləyənlər ola da, böyüklərdən asılı da. Ki, uşaqlara gün ağlıya, gələcəyimizə. Parlaq olar, gözəl olar, hər şey yaxşı olar. Alım şeydə qorunur. Qorunmamış ola bilməz axı uşaqlar. Onlara yaxşı gələcək vermək üçün dünyamız düzəlməlidir, xanım. Burada heç kimin günahı yoxdur. Allah Taala dünyamızı düzəlsin, Allahın köməkliyinlə. Hər şey yaxşı olar. Körpələrimiz büyüyər rahat, bu xəstəlik yoxa çəkilər. Bugünkü gündə uşaqların hüququ pozulurmu? Məncə bəli, yəni uşaqların hüququ pozulur deyəndə ki, bəzi şeylər var ki, uşaqlar qadağa olunur, o olmaz, bu olmaz. Amma məncə uşaqlar da biraz azadlıq vermək lazımdır. Yəni bu da onların haqqıdır, yaşamaq da onların haqqıdır. Hal-hazır ki, dövrdə bir şey eləyəndə uşaqlar deyirlər ki, yox, bu uşaqdır, buna olmaz, yaşı çatmaz. Məncə yaş məhdudiyyəti də qoyulmamalıdır. Ona görə də məncə pozulur deyərdim. Bəs bu pozuntunu aradan qaldırmaq üçün hansı tədbirlər görülür? İnsanların mentalitetləri dəyişməlidir. Yəni, biraz demirəm illa ki, Avropa sayaq olaq, amma ki, yəni, biraz xaricə baxıb, məsələn, nəsə nəticə götürmək olar. Yəni, məncə, insanlar fikirlərini dəyişsələr. Keçmişdən, artıq zəmanə dəyişib, keçmişdən fikirlərini, yəni, indiki dövr üçün tətbiq eləmək, məncə, düzgün deyil.